Ermənistan-Azərbaycan dövlət sərhədində Azərbaycan silahlı qüvvələri tərəfindən Ermənistanın Cəqarqunik rayonunun Yuxarı Şorça yaşayış məntəqəsi ərazisindəki mövqelərinin güya Kəlbəcər rayonu ərazisindən atəşa tutulması barədə Ermənistan tərəfindən yayılan məlumatlar həqiqətə uyğun deyil. Bu barədə Xarici İşlər Nazirliyi məlumat yayıb. Qeyd edilib ki, Azərbaycan Müdafiə Nazirliyi və Dövlət Sərhəd Xidməti tərəfindən bu xüsusda verilən açıqlamalarda Sözgədən ittihamların yalan xarakter daşıdığı Azərbaycan Silahlı Qüvvələrinin bölmələri tərəfindən Ermənistan ərazisinə atəş açılmadığı bəyan edilib. Ermənistan tərəfindən yayılan növbəti yalan, qarşı tərəfin öz silahlı qüvvələri arasında baş verən insidentin məqsədli şəkildə sərhəd məntəqəsində vəziyyətin gərginləşdirilməsi üçün istifadə edilməsi cəhdidir. Bundan başqa, Nazirliyin açıqlamasında vurğulanılıb ki, Son zamanlar Ermənistan silahlı qüvvələri arasında itkilərin, o cümlədən qeyri hərbi itkilərin artması, sonuncu halda daxil olmaqla, Ermənistan silahlı qüvvələri daxilində müvafiq araşdırmaların aparılması zərurətini üzə çıxarır. Məlumatda həmçinin qeyd olunub ki, hazırda Azərbaycan-Ermənistan sərhədində vəziyyət sabitdir və nəzarət altındadır. Ermənistan tərəfini yalan bəyanatlarla vəziyyəti gərginləşdirməməyə bu və digər məsələlərla bağlı Fikir ayrılıqlarının həllində konstruktiv danışıqlar aparılmasına çağırarıq. Vüqar Ağayev, Baku TV